Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda məmurun qulağını kəsiblər. Referans Az xəbər verir ki, bu barədə jurnalist Heydər Oğuz Əfəzi blog səhifəsində məlumat paylaşıb. O bildirib ki, fotosunu paylaşdığı qulaq prezident mükafatı alan məmurun qulağıdır. Bu məmur bir həftə əvvəl icra hakimiyyətində nümunəvi qulluğuna görə medal alıbmış.